British Museum, Böyük Britaniyanın və dünyanın ən böyük muzeylərindən biridir. Bu muzey 1753-cü ildə hazırlanmışdır. Lakin açılışı 1759-cu ildə edilmişdir. Bina isə 1823-1847-ci illərdə tikilmişdir. Memarı Simyorq olmuşdur. Oxu zalının tikintisi 1854-1857-ci illərdə başladılmış, həmin hissənin memarı isə Simyorq hesab edilir. 17-ci əsrdən etibarən İngiltərənin ən mühüm mərkəzlərindən birinə çevrildi. İlk muzey təsis edildiyi dövrdə Montague House adlandırılan binada fəaliyyətə başlamışdır. Müasir zamanımızdakı binaya köçənə qədər bir çox korpuslarda yerləşdirilmişdir. Bina ilk əvvəl qədim Misir, qədim Yunanistan, Assuriya və bir çox digər ölkələrin müzakirə zalı kimi açılmışdı. Hazırki dövrdə məhz bu muzeydə məşhur Rosetta daşı saxlanılır. Həmçinin muzeydə müxtəlif rəsmlər, gravyura sənətinə aid olan məmulatlar, medal, qəpik və kitablar da vardır. Həmçinin müxtəlif epoklara aid edilən mədəniyyət nümunələri, antik abidələr, orta əsr dövrlərini əhatə edən, hətta intibah dövrünün də nümunələrinə rast gəlmək mümkündür. Britaniya Muzeyinin kitabxanasında 7 milyondan artıq çap edilmiş kitab vardır. Həmçinin 105 min əlyazma, təxminən 100 min xartiya və məktublar, 3000-dən çox isə papiruslar vardır. Britaniya Muzeyinə edilən girişlərin hamısı pulsuzdur. 1926-cı ildən etibarən Britaniya Muzeyi British Museum Quarterly adlı jurnal dərc edir. Britaniya Muzeyi London şəhərinin Bloomsbury rayonunda 1753-cü ildən etibarən yaradılmış və 3 kolleksiyanın əsasında fəaliyyətə başlamışdır. Bunlara Britaniyalı məşhur həkim və naturalist olan Sir Hans Sloane, dövlət adamlarından olan və qraf sayılan Robert Harley, həmçinin kitabxanaçı antik həvəskarı sayılan Sir Robert Cotton aid edilir. Muzey özündə 10 bölməni birləşdirir. Bizim eradan əvvəl Misir, Yunan, Roma, Britaniya, orta əsrlər intibah, şərq numizmatika və Britaniya kitabxanasından təşkil edilmişdir. Numizmatika bölməsi müxtəlif ölkələrin və epokların qəpik və medallarından ibarətdir. Qədim Yunan, qədim Roma, qədim Fars və sair mədəniyyətlərin də kolleksiyalarına burada rast gəlmək mümkündür. Hətta Kral 4-cü Georginin də kolleksiyasına burada rast gəlmək olar. Xüsusən 1881-1882-ci illər dövründə South Kensingtonda yerləşdirilmişdir. Britaniya Muzeyindəki etnoqrafik kolleksiya bölməsində Afrika, Amerika, Okeaniya və bir çox xalqların mədəniyyətini özündə əks etdirən abidələrə rast gəlinir. Britaniya Muzeyi ümumilikdə 94 qaleriyadan ibarətdir və uzunluğu 4 kilometrə çatır. Verilən məlumatlara görə Hans Sloane qəpik və antik əşyalarla yanaşı çoxlu sayda heykəltaraşlıq nümunələri, müxtəlif heyvan, quş fiqurları, həmçinin herbari və dövlətə xas olan əşyalar da saxlayırmış. 1753-cü ilin dekabr ayında binanın tikilməsi haqqında qanun qüvvəyə minir. İlk dəfə 15 yanvar 1759-cu ildə Bloomsbury adlanan rayonun Montague House binasında açılış edilir. 19-cu əsrin əvvəllərində kolleksiyalar daha da çoxalmağa başladı. 1802-ci ildə qədim Misirə aid edilən avadanlıqlar Aleksandr tərəfindən İngilis ordusunun Fransanı ələ keçirdiyi vaxt götürüldü. 1805-ci ildə antik mərmərlər əldə edildi. 1814-cü ildə Bassa ərazisində yerləşən Apollon məbədinin relyef filizləri də gətirildi. 1816-cı ildə Parfenona aid edilən heykəl, hansı ki vaxtilə Türkiyəli Lord Elgin tərəfindən Afinadan İngilis səfirlərinin köməyi vasitəsilə gətirilmişdir. Eyni zamanda kitabxana yaradıldı. Xüsusən qrafika və numizmatika bölməsi fəaliyyətə başladı. 19-cu əsrin 4-cü yarısında kolleksiyanın həcmi daha da genişləndirildi və meydana yeni ekspozisiyalar gətirildi. Muzey binasının əhatə etdiyi sahə 6 hektardan çoxdur və Londonun mərkəzi küçələrindən birində yerləşir. Həmişə kitab oxumaq üçün müraciət edənlərin sayından asılı olaraq 1854-1857-ci illərdə böyük həcmdə və dairəvi formaya malik olan oxu zalı tikildi.
Burada həmçinin film saxlanılması adlanan yer də fəaliyyət göstərir. Zalın hündürlüyü 32,2 metr, diametri isə 42,7 metr hesablanmışdır. 1881-1883-cü illərdə bura daxil olan flora və fauna, geoloji və paleontoloji kolleksiyaların çoxluğu nəticəsində Təbiət Tarixi Muzey adlandırılan yeni spesifik bina ucaldıldı. İkinci Dünya Müharibəsi illərində muzeyin bütün eksponatları ərazidən evakasiya edilmişdi. Muzey binası hava uçuşlarından çoxsaylı ziyan görmüşdü. Bir neçə zal, həmçinin oxu zalının da hissələri dağıdılmışdı. Uzun illər müddətində muzey özünün tikintisini və ekspozisiyalarını bərpa etməyi bacardı.